istifalar üçün və vaxt itirmədən istəyirəm ki, Səxavət Səfərovu eşidək. Muğamlarımız ardıcılıqla çox olur və Səxavət bəy bugün məhəbbət bilirsən də Səxavət mənim çox əziz dostumdur, çox diqqətli bir oğlandır. Mən buradan sizin valideynləri salamlayıram, çox böyük ürəklə. Və bunu da hər kəs bilsin ki, Səxavətin ifasından sonra mən burada bir açıqlama, mənim öz şəxsi düşüncəmdir. Səxavət, buyur, var ol. Hər zaman sən bizim dəvət alıb, hər zaman biz sənin diqqətindəyik. Thank you.
Bir o elin, bir doğma şanın, Zengezur'un, Vedibasar'ın, aya Göyçen'in dereliğinin adı kalıp yadımda. Heç olsun, sehavet be, hürekten alkışlayak bu güzel ifanı. Geçeklikte geçekten, ziren yedi, zireklikte zirekten. Sevdiğini Sedef Hanım seven idi ürekten. Bir anlık fire hayale daldı. O kız daşa döndü, Şuşa'da kaldı. Bir ay parasıydı, Revane Hanım gün parçasıydı. Derdinden ölene dert çarasıydı. Tanrı o gözele besleyecekydi. Cennet kuşu sayar, kanadım çaldı, o kız daşa dönüp Şuşa'da kaldı. Habersiz belki de onun özünden, leysan kimi yaş akırdı gözünden. Hamı kimi ben de öptüm üzünden. Nese anasından söz haber aldı, o kız daşa döndü, Şuşa'da kaldı. Seher açılmamış sökülünce dam, Şuşa alınmamış o vermedi can. Demerem, demerem adını kıskançlığımdan. Bir anlık fikre hayala daldı, o kız daşa dönüp Şuşa'da, Kelbecer'de, Laçın'da, Karabağ'da kaldı. Gün o gün olsun Karabağ'da zefer bayramını ilge. Güneyli beyler diyor her sehten solaya. Güneyli beyler diyor her sehten sola. Torpağı yaralı vatan kalan,
gidilər məskəri olama Əskərən qalası Şuşada qaldı Yaman Aman əzizim Aman Elim bu gün xoş günüdür Səxavət, çox sağ ol, təşəkkür edirəm, var ol, səni böyüdən atıya çox-çox təşəkkür edirəm, sizi dünyaya gətirən ananı var olsun və sahib ki, bilirsən, bu gözəl Məhəbbət Səfərov, Səxavət Səfərov qardaşdılar və onların tərbiyəsi üçün mən onun valideynlərinə təşəkkür edirəm. Və bunların atası Məhəbbət müəllimdən, Səxavət Məmmədovdan çox yaxın dostu olublar, tələbə yoldaşı olublar. O da özü gözəl incəsənəti, sevən incəsənətdə olan bir insandır. Mən buradan Yaqub Səfərova çox-çox təşəkkür edirəm. Belə övladları böyütdüyü üçün, cəmiyyət üçün, yetirdikli övladlar üçün. Və Səxavət Səfərova, Yaqub qardaşım Səxavət Məmmədovun ruhu şad olsun. Onun torpağı sanı, Allah sizə ömür versin. Düşünülmüş şəkildə, bax, bu gözəl oğlana Səxavət Məmmədovun adını qoyub, bir dostu, tələbə yoldaşı kimi. Və Məhəbbət Səfərova da bizim çox əziz Azərbaycanımızın sevimlisi, hər ikisi əzizdir. Səxavət müəllimdə, Məhəbbət müəllimdə Allah məkanların cənnət eləsin. Və Məhəbbət Kazımovun adında Məhəbbət Səfərova qoyub. Adınızla Allah sizə uğur versin. Allah o sənətkarlarımızın qalan torpağı sanı, qalan ömrünü, gününü sizə də uzun ömür qismət eləsin və böyük səhnələr fəth eləyəsin. Səxavət, ürək sözüm var, buyur. Natiq müəllim, çox sağ olun bu böyük, gözəl təqdimat üçün. Və bir də mən buradan bizim elimizin, obamızın, belə deyəlim, Respublikamızın dəyərli şairi Cileyli bəylərlə mən buradan öpürəm, bayrama basıram bu gözəl sözlər üçün. Təşəkkür edəm bir daha Cileyli bəylərə. Bəli, Cileyli bəylər haqda mən özüm deyəcəm. Buyur, əyləş, Səxavət. Çox sağ ol. Cileyli bəylər çox gözəl yazardı. Çox gözəl düşüncəsi var, hafizəsi var. Var ol, onun qəlbi, ürəyi tək Beyləqanla yox, bütün Azərbaycanla döyünür. Və yaşlı nəsillərə bir gözəl sözü var. Oradan bir misra deyəcəm. Mütövv şəkildə deyərəm ki, 80 yaşa kim razıymış, onun ağlı dəyazmış. Həyatımız nə acıymış, insan ömrü. Şey ömrü, Cileyli bəylər getmə üzdən, dastan yazıb, yarat sözdən, əvvəl axır alar bizdən, borç veribdir fələy ömrü. Allah verdiyi ömrü birə çox eləsin və sağlam. Bəylər müəllimi buradan bağırıma basıram və istəyirəm ki, sədə...